Esselamu Aleyküm. Borclardan korunma ve xilas olmak için güzel bir dua. Bir gün Ali ibn Abi Talib radiyallahu deyir ki, Peygamberimiz sallallahu aleyhi ve sellem sağ vaxtıyken mene öğrettiği bir kelimeler vardı. Bunu öğretti mi? Başka bir sene değil. Senin üzerine dağlar kadar borcun olsa belə Allah senin əvəzin borcu ödəyər. Yani o sıxıntıdan kurtarar. Allahum ikfini bi halalik an haramik ve agnini bi fadlik amman sivak. Allahum senin halal ettiğin şeylerin vasitesiyle beni haramdan uzaq elə ve senin rahmetinin sayesinde senden başkasına aslı olmaqdan uzaq elə məni. Çok güzel bir duadır. Allahum senin halal ettiğin şeylerin vasitesiyle beni haramdan uzaq elə, senin rahmetinin sayesinde məni səndən başqasından aslı olmaqdan uzaq elə. Çox gözəl bir duadır. Ənəs radiyallahu rivayəti Peyğəmbər sallallahu əleyhi və səlləm bir gün Muaz ibn Cəbəl radiyallahu belə dedi. Sənin Uhud dağı boyda belə borcun olsa, Allahın sənin əvəzini onu ödəməsi üçün Allaha müraciət olunan kəlimələri öyrədinmi? Muaz dedi ki, bəli, ey Allahın Rasulu, öyrət. Nədir o dua? Allahumma malikal mulk tu'til mulka man tasha wa tanzi'ul mulka mimman tasha wa tu'izzu man tasha wa tuzillu man tasha bi yadikal khayr innaka ala kulli shay'in qadir rahmanud dunya wal akhirati wa rahimahuma tu'tihuma man tasha wa tamna' minhumuma man tasha irhamni rahmatan tughnini biha an rahmati man siwak. Ey mülk sahibi olan Allah'ım, sen istediğine mülkü verir, istendiğinden de alırsan. Sen istediğini yükseldir, istediğini de alçaldırsan. Bütün hayır bereket senin elindedir. Hakikaten sen her bir şeye kadirsen. Sen bu dünyanın ve ahiretin rahmanısan ve onlar için rahimlisen. Sen dünya ve ahirette istediğini veren ve istediğine de haram edensen. Mənə elə bir rəhm eylə ki, mən başqasının rəhminə möhtac olmayım. Çox gözəl bir dua. Bu duanı çox eləmək lazımdır. Həqiqətən də Allah da radiyyə onun əvəzinə borcu ödəyər. Ey mülk sahibi olan Allahım, Allahın ən əzəmətli adlarını istəyir. Ey mülk sahibi olan Allahım, sən istədiyinə mülkünü verir, istədiyindən də alırsan, sən istədiyini yüksəldir, istədiyini də alçaldırsan, bütün xeyir bərəkət sənin əlindədir. Həqiqətən sən hər bir şeyə qadirsən, sən bu dünyanın və ahirətin rəhmanısan və onlar üçün rəhimlisən. Sən dünya və ahirətdə istədiyini verən və istədiyinə də verməyənsən. Mənə elə bir rəhm eylə ki, mən başqasının rəhminə möhtac olmayım. Amin.